Gel ağzını gözünün cilası gel gel koy bana gel kadar olsun del olsun del. Gel koy bana olsun del. Bugün sehavetinizin altında. Her biriniz sizin karşınızda bakıyor. Sehavetin karşısında, sehavetin timsalında 3000 şehidimizin karşısında bakıyor. Çünkü onlar öz vəzifəsini yerine getirir. Bizim vəzifəmiz bizə əmanəti olan gül balalarına, anasına, yoldaşına nəzarət eləmək. Bizim də borcumuz, vətəndaşlıq borcumuz sizin qayğınızı çəkmək. Oğlunuzun yoxluğunu sizə çalışırıq ki, həm təsəlli verək, həm də onun yoxluğunu sizi də unutduraq. Ancaq düzdür, onun yerini verə bilmək. Neyin əsərdə verə bilmək. Amma yenə də başınız sağ olsun. Və bu günlərim bizim icra hakimiyyətindən, şəhid ailələrinə və qazilərə qayğı göstərən bizim cənab başçımız burada özü iştirak etməsə də, burada əməkdaşları burada iştirak eləyir. Bizim şəhid ailələri işlər üzrə şöbə müdürümüz Samir müəllim burada iştirak eləyir. Mən onu dəvət eləyirəm elə həmi ad günüdür şəhidimizin. Onu təbrik edəcək. Həm də onun bir hədiyyəsi var sizə təqdim edəcək. Bu günlərin bizim Şəhidlər Xiyabanının müqəddəs ziyarətçiamızda uyuyan qəhrəman oğullardan biri də Məmmədov Səxavətdir. Bu günlərim onun anın mərasimidir. Yəni, məhz 1991-ci ilin bu günü Ağdam rayonu Tavrabət kəndində dünyaya ulaşmışdır və mən burada olan insanlardan onların nəzərinə onu çatdırmaq istəyirəm ki, Səxavət qardaşımız tək müharibədən əvvəl bildiyiniz kimi aprel döyüşlərinin iştirakçısı olmuşdur. Daha sonra öz Coronboyda müşkildə xidmət edilərkən öz ərizəsi ilə müraciət edərək Coronboya gəlmişdir. Daha sonra orada da müraciət edərək Tərtər rayonuna gəlmişdir. Və iyul ayında baş verən iyul döyüşlərində iştirak etmişdir. Və nəhayət vətən müharibəsində öz iki körpə gür balasını düşünməyərək, öz anasının atasını düşünməyərək, yaxınlarını düşünməyərək Allah onun ömrünü uzun eləsin ki, bizim Yusuf balamızı, Dilək balamızın gözəl oxuması üçün, təhsil alınması üçün daim onun yanında olsun. Səxavətimizin nə arzuları varsa biz bircə onu həyata keçirək. Və bugün cənab prezidentimizin sərəncamı ilə Suqovşanın azad olunmasına görə medalını icazə versəydiniz, oğlu Yusuf balamızın yaxasını asardı. Gərək bizimə. Bir sən saxla, atanım. Bak, bir sən saxla. Aç. Mən xahiş edirəm, bu hədiyəni təqdim edəndə alqışlayaq qardaşımızı. Alqışlayaq. Yönüm bəri üçün də. Allah rəhmət eləsin, Allah səbir versin. Həqiqətən də nə qədər qürurlu olsa da, o qədər də adam... Çünki çox gözəl arzuları var idi, övladları ilə bağlı, həyatı ilə bağlı. Ancaq digər tərəfdən də fəxr edirik ki, torpaq uğrunda, millətimiz uğrunda, bizlər uğrunda canını fəda edirik. Allahdan rəhmət diləyirəm, Allah səbir versin. Çox sağ ol. Şəhid ailələrinə, qazilərə çox böyük qayğı ilə yanaşır. Və bu günlərim burada bizim Yeni Azərbaycan Partiyasının
Ağdam rayon təşkilatı üzrə sədri Mənsur müəllim burada iştirak eləyir. Mən Mənsur müəllimi dəvət eləmək istəyirəm. Hörmətli şəhid ailələri, hörmətli mərasim iştirakçıları, mən də ilk növbədə sizə salamlayıram. Və Səxavət qardaşımızın timsalında bütün şəhidlərə Allahdan rəhmət diləyirəm. Biz bilirsiniz, bu günlərim qürurluyuq. Belə oğulların hesabına, belə oğlanların canını fəda verməsinə görə biz qürurluyuq. Artıq bilirsiniz ki, bütün dünya bizim dediyimizlə razılaşır. Onlar bilirlər ki, bizim silaha sarılanda torpaqlarımızı işğaldan azad etməyə qadir, torpaqlarımıza hər hansı müdaxiləni dəf etməyə qadir oğullarımız var. Bir neçə gün bundan öncə bildiyiniz kimi Avropa İttifaqı Şurasında görüş keçirildi. Artıq bizim təkliflərimizi bütün dünya qəbul etdi. Bax, buna görə biz qürurluyuq və belə oğlanların, belə şəhidlərin hesabına biz qürurluyuq. Mən bundan əlavə bütün şəhid ailələrinin qarşısında baş əyirəm. Çünki onlara siz dünyada ən şirin nemət olan, canından şirin olan vətəni sevdirməyi öyrətdiniz. Və buna görə biz sizə təşəkkür edirik, biz sizin qarşınızda baş əyirik. Mən bir daha bütün şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə şəfa, müzəffər ordumuza dəmir iradə arzulayıram. Çox sağ olun. Bugün Quzanlı kənd tam orta məktəbinin müəllim şagird kollektivi burada iştirak edirlər. Siz özünüz burada hər gün şəhidimizin yanına gəlməsəniz də, bura ziyarət eləməsəniz də, ancaq həmişə hər birimiz, hər bir şəhid ailəsi, hər bir vətəndaş bura gəlib buranı, sizin oğlunuzun, bax, bunlar hamısı bizim qardaşımızdır. Hər birimiz bunların gəlib ziyarətini eləyirik. Onlar üçün dualar eləyirik. Və yenə deyirəm, bir daha deyirəm, bunlar öz vəzifəsini yerinə yetirib. Bəzi vəzifədə olanlar hamısı bilsinlər ki, bu oğlanların hesabına həmin vəzifədə oturublar. Xahiş eləyirəm, bütün vəzifədə olanlar hamısı bilməlidir ki, onların kəndindən çıxan şəhidlər heç vaxtı unutulmur. Şəmmən, tək bölünməsin qoyana vətən. Ruhum sizinlədir, köçübdür bədən. Qoymadım düşməni girsin yurduma. Fəxr elə oğlumla ağlama ana. Şəhidlik ən uca zirvədir inan. Bunu təsdiq edir müqəddəs Quran. Mən amma əl çatmaz zirvədə duran. Cənnəti bəxş edib Rəbbim quluna. Fəxr elə mənimlə ağlama ana. Vətəni canımdan üstün bilmişəm. Xalqım tərəfindən mən sevilmişəm. Türkəm, bir ölmüşəm, mindirilmişəm. Qəhrəman deyirlər sənin oğluna. Fəxr elə mənimlə ağlama ana. Xalqıma son sözüm budur nəhayət. Ailəm və torpağım sizə əmanət. Tanrım şəhidinə veribdir qiymət. Üzü ağ gedirəm mən huzuruna. Fəxr elə oğlunla ağlama ana. Fəxr elə oğlunla ağlama ana. Yat, rahat yat məzarda şəhid qardaşım. Qisasın alındı xain düşməndən. Hər bir kəs əyərək önündə başın, qürurla danışır igidim səndən. Sən bizim fəxrimiz, qürurumuzsan. Kimlər seçmədi ki sən seçən yolu? Sən getdin, can qopdu bu canımızdan. Sən ey Məmmədov, Səxavət, ad gözəl oğlu. Hər bir kəs baş əyir ruhun önündə. Düşmənin önündə keçilməz səddin. Şəhidlər diridir Allah önündə. Ucaldın Allaha sən, Səxavət. Qarabağ bizimdir, bizim qalacaq. Sərt ilə söyləyir şəhid atası. Bu vətən oğlunu unutmayacaq. Başını uca tut,
şehid anası. Qurutmuşam, asmışam, yollarını gözləyib, bağrıma daş basmışam. Sən gedən ayları, günləri unutmuşam. Beşiğinin başında demişəm lay lay, oğul, bugün doğum günündür. Harda qaldın, ay oğul? Tankının üstündə tərtərdən gəldi səsin. Ağdərədə dostu oldun hər kəsin. Səxavətin vətən üçün verdi son nəfəsin. Ağdərədə can dostlarım çəkdilər haray oğul. Bugün doğum günündür. Harda qaldın ay oğul? Bugün doğum günündür. Harda qaldın ay oğul? Vallahu hayrul razıqin yer, sadəqəllahu aliyyə yolu azın yer, və sadəqə rəsuluhu nəbi yolu xərin yer, və nəhnə ləzəlikə minə şahidinə və şahidinə və elhamdülillah, Rabbil ələmin, amin, ya Rabbil ələmin yer, qalə təbərəkə və təalə fi kitab-ı xilqədin yer, İnnəlləhə və mələikətə xüsallunə ələ nəbiyyə, ya eyyuhəlləzînə əmənu sallu əleyhə və sallumu təslimə. Bunlarımız əzlər tərəfindən zikr edirəm. Mərhum şəhid balamız Səhabət Adgözəl oğlunu ruhuna, onu ruhu şah və cəmi burada uyuyan şəhid balalarımızın ruhlarına, onların ruhları şah və cəmi Azərbaycan şəhidlərimizin ruhlarına, onların ruhları şah və bi haqqı Muhammedin ali və bi hürməti sürətin mübarəkətin. Hakimə salavat. Allahümme salli ala Muhammed və Ali Muhammed.